Bugün Lənkəranda heyvandarlığın inkişafına həsr olunmuş zona müşavirəsi keçirilib. Damazlıq, seleksiya işlərinin yaxşılaşdırılması, yerlərdə heyvanların süni mayalandırılması işinin daha səmərəli təşkili və digər məsələlər müzakirə edilib. Qeyd olunub ki, əhalinin ət və süd məhsullarının olan tələbatını ödəmək bugün qarşıda duran vacib məsələlərdəndir. Bu səbəbdən sözü gedən sahəyə son vaxtlar xüsusi diqqət yetirilir. Prezidentin ehtiyat fondundan damazlıq heyvanlarının alınıb gətirilməsi üçün lazımi qədər vəsait ayrılıb. Respublikaya damazlıq düyələr gətirilib. Mütəxəssislərin fikrincə, bununla yanaşı məhsuldarlığın yüksək olması üçün fermerlər damazlıq seleksiya işlərinin yaxşılaşdırılmasına, heyvanların süni mayalandırılmasına xüsusi önəm verməlidirlər. Tədbirdə həmçinin heyvandarlığın intensiv metodlarla inkişaf etdirilməsi yolları, mütərəqqi üsullardan istifadə, bu sahədə zona baytarlıq laboratoriyalarının işlərinin təşkili barədə məlumat verilib. Bölgə üçün xarakterik olan heyvan xəstəliklərinə qarşı mübarizə tədbirlərinin aparılması, möhkəm yem bazasının yaradılması yolları haqqında ətraflı danışılıb.